İlham Əliyev, bax, bax İlham Əliyev, bax, pomidoru mən kilosunu 1 manatdan almışam. Pomidorla xiyara mən 8 manat pul vermişəm, 10 manat pulum var idi, bunu verdim pomidora. Mən əriyi ala bilmirəm, mən gilas ala bilmirəm. Bax, bu uşaq oturub xiyar yiyir, gilas ala bilmirəm, əriyi 4 manatdır, gilas 4 manatdır, birazdan vaxtı qutaracaq. İlham Əliyev, bax, bunlar əsgər gedəcəklər, sabah əsgər gedəcəklər bunlar. Bunlar... Mən utanıram uşaqlarımın yanında. İlham Əliyev, bax, bax diqqətlə bax, sən bu ilə yaşaya bilərsən, yaşaya bilərsən, gəl həbs elə, gəl tut məni, gəl apar. Mən bu illəri uşaqlarıma gilas ərik verə bilmirəmsə, bunlar uzay da yiyib qutarır cəmaat hamısı gilas yiyir, mən bunlara gilas da ala bilmirəm, ərik ala bilmirəm, 4 manatdır kilosu. Ancaq gücüm çadır, pomidor, xiyar, kartoşka, soğan, belə şeylər almağa. 4 manata ərik olar, 4 manata gilas olar. Siz Allah baxın, cənab prezident, cənab Mehriban xanım, baxın, yaxşı-yaxşı baxın. Siz bu ilə dolana bilərsiniz, təkcə bu ilə. Mən bacarmıram, mən bacarmıram. Bir ata kimi mən övladlarımın qarşısında utanıram.